Yenə Milli Məclisin qoyunlarından biri, deputatlarından biri Ağil Abbas yenə quşladı. Əziz vətəndaşlar, Operativ TV-ə abunə olun, bəyənin, paylaşın ki, bütün xalqımız ağah olsun ki, onsuz da bütün xalqımız bilir ki, Milli Məclisə oturan bütün deputatlar yaltaq və quşlardır. Yəni bu insanların işi gücü xalqı məhəffətmək, şərəfsiz vicdansızlıqdan başqa əllərindən bir iş gəlmir. Bütün Azərbaycanda olan problemləri dilə gətirməyən Aqil Abbas, deyil ki, Azərbaycan gənci Qarabağda canından keçmək üçün, hansı ki, bu canından keçməyə torpağımız üçün, vətənmiz üçün idi, gedir. İndi boş-boşuna avarlanır, sülənir, amma gedib Qarabağın tikincində könüllü iştirak etmir. Birinci Aqil Abbasa təşəkkür etmək istəyirəm ki, bu yaltağa, çünki bəzi həqiqətləri söyləyir. O həqiqətlər deyir ki, Azərbaycan gənci bu günlər həqiqətən işsiz və gücsüzdür. Bunun da günahkarı orada oturan 125 qoyun və İlham Əliyevin şəxsən özüdür ki, Azərbaycanda olan bütün fabrikləri, firmaları hamısını məhf edib və Azərbaycanda monopolya yarandığı üçün Azərbaycan gəncləri özlərinin biznesləri, yəni kiçik biznes belə açmaq iqtidarında değillər. Birinci Əkilə Abbas. Vətən üçün döyüşmək ayrı, Qarabağda gedib tikintidə işləmək ayrı. Vətən üçün döyüşmək, vətənimizi Ə yağı düşməndən xilas etmək hər birimizin borcudur. Amma göründən odur ki, bir neçə bir il bundan öncə gedib vətən üçün döyüşən qəzilərimiz indiki zamanda çox çətin vəziyyətdədilər. Onların e, müalicəsinə yardım olunmur, onların həyat tərzinin yaxşılaşdırmağa yardım olunmur. Bəziləri özlərini intihar ediblər, bəziləri intihar həddindədi. Polisimiz hansı ki şərəfsiz və vicdansız olmağa baxmayaraq onları xilas edib, ya ətrafdakı insanlar, onların yaxınları onları xilas edib. Bu günə hazır Azərbaycan da durum çox pisdir. Çox pis, yox olduğundan daha çox pisdir. Çünki Azərbaycan gənci həqiqətən işsiz və gücsüzdür. Və Qarabağın tikintisində gedib havahi işləmək Azərbaycan gəncinə nə lazımdır? 1 il bundan qabaq olan döyüşdə Azərbaycan gənci gördü ki, Azərbaycan qalasına qoyulan hörmət nədir? Və bu günləri tikintidə gedib işləyib, çalışıb, lap könüllü. Sonra ayağına bir daş düşsə, ya əlinə bir daş düşsə, bir travma alsa, Azərbaycan dövləti, hansı ki Azərbaycan dövləti dediyimizdə mən ancaq Əliyevlər və Paşaevlər ailəsi gözümün önünə gəlir. Onlar Azərbaycan gəncinə, orada gedib işlərin Azərbaycan gəncinə yardım etməyə hazırdımı? İlham Əliyevin bu tullaları ancaq İlham Əliyevi düşünür. Onlar düşünür ki, İlham Əliyevin cibinə 1 manat hardan gətirsinlər. Milli Məclisdə oturub ki, xalqın maraqlarını təmsil edən bu insanlar ancaq İlham Əliyevin cibin və onun pulun güdüllər. Azerbaycan gənci üçün iş yerləri açılmalıdır. Azərbaycan gəncin məcburi könüllü işlemeye göndərmək lazım değil. Özü də de havayı